Yaxın idi. Epizoda və davam. Əsas oyunçularından biri indi. Çox təhlükəli ötür bəcərməyi dağçası istiqamətdə. Qapıya doğru zərbə və Hagen. Hagen komandasını qoldan güzel ötürmə. Toral Bayramov və onu dikincdən vurdu. Son alacaqdı Mahir. Mahirin zərbəsi və son anda Hagen. Mahir Əbəliyiz. Orada. Kurtarışı çok yakışıydı. Bakırıq tekrara. Top bitirir. Buna bakar. Uroš Matić Hagen. Matić'in zərbəsi. Bir kadar evvel ki gözlenmez zərbəli. Kapçı tötürmə vermək olar. Filip Bozovic top çərmədən çatısına göndərilir. Omusu və Hagen. Topu Kvabena burada zərbə vurma imkan tapdı. Və düz artıq başa çatdıqdan sonra grup məhəlləsini mübarizələri dayandırsam. Həmin hücumçu da böyle deyək, yani büdcəni artıq əlavə. Büdcə meydan çatısında Drovic'i geri oynadı. Anca bir iç kapıya doğru zərbə ama. Döpəçər, zərbən qarşısını kesti daha bir zərbə. İsmail İbrahim'in vurdu topu isə Hagen tutabildi. İsmail İbrahim'in cəmi meydan çatısı xaricindən zərbəsi. Təhlükəli oldu ama Hagen yerindədir və tutdu bu topu. Aha çox hücuma çıxacaq Anca bir iç və qapçı Hagen. Kans Hagen topu tuttu. İndi Qarabağ daha büyük güvvəli yəqin ki irəli atılacaq. Hagen topu meydandan kənara çıxardır. Top sola göndərilir Cəfər Quliyev. Yerlə ötürmə. Mahir Əvəli ama qapçı yerindədir. Hagen topu götürə bildi. Bir qədər qapı istiqamətdə zərbə və Hagen yerindədir. Uroš Matićin vurduğu top. Niklas Hagen çətini çəkmədi bu topu tutmalı və tez topu oyuna daxil edib. Ozovic ve Mahir Əvəli hediye 6 gol vurup ve Qarabağın en sarras futbolcularıdır. Eləcə də Neftçidən namı gələn Skyarov ve həmçinin Sumqayt Əli Qurbaniyində aktivində 6 gol var. Sadəcə Sumqayt hücumçusu Əli Qurbaniyə zədələndi ve bir müddətdir ki komandasına kömək edə bilmir milli komanda. Top cərmə meydan çatısına ötürülür. Hagen Yumrova topu uzaqlaşdırır və maraqlıydı ki Samir Abbasov vaxt eləməz. Zirədə işləmişdi. Ozovic yaxşı çöndü. Qapı doğru zərbə. Hagen daha sonra isə qapı tiri. Deyəsən ama yox. Hagenə dəyməmişdim mən burada top herhalde qapı. Hakim dedi ki qapı. Güncdən zərbə ilə qonaqlar topu oyuna daxil edirlər. Ozovicin ötürməsi cərmə meydan çatısına başlı qapı zərbə yenə də. Gənc Toral Bayramov idi başlı qapı zərbə vuran futbolçu. Bir yaşlardan dekabrın 19-u və 20-sində olmalı və təbii ki Peşinat Futbol Liqası çalışır ki vaxtında iş deyil və belə də əlbəttə ki bu cür gənc oyuncular daha çox oynamaq imkanı əldə edirlər. Bu da bir tərəfdən yaxşıdır. İsmail İbrahimli artıq Azərbaycan milli komandasında əsas oyuncularından birinə çevrilir. 8-ci dəqiqə gedir Bayılda Səbail Qarabağ qarşılaşmasında hələ ki hesab açılmayıb. Adil Nağıyev. Lakin Adil Nağıyev topu daha tez çatır. Niklas Hagen. İrfan Abbasov ise topu başla geriye. Kapçısı Niklas Hagen'e ötürür. Adil Nağıyev. Çavazdi. Hagen. Son anda əli oldu. Vaxtında müdaxilə etdi. Matić və Zubirə top gəlmir. Hagen topu. Zubir cəl meydan çatısındaydı. Cümdan edir İsmail. Topu Zubirə qaytarmaq istəyir ama Zubir artık həmin mövqədə deyildi. Bir-birlərini başa düşmədi İsmail İbrahimli ilə Zubir və nəticədə bu hücumda qapıya zərbə olmadan tamamlanır. Fakat ilə bağlı çox ciddi problemləri var Qarabağın. Son oyunda da Sivasporla maçda da Qarabağın heyətində cəmi 16 futbolçu var idi ki onlardan da 3-ü qap. Artık ikinci mövsümdür ki Xəmərovlar Qarabağdadır. Kordobadan gelmişti bu futbolçu. Azadaki. Artık Səbalin Çıdan müdafiəçiləri Turan Manapovla. İndi ötürülür top kapı karşısına. Mahir Əvəli başla. Zərbə istənilən kimi alınmır və yerindədir Hagen.
Kayan topu ara daxil etdi Bəxtiyarı. 6 top Frank Qarabağ görə bugün Sabah ilə maçda qələbə qazana biləcəyəm. Artıq 88-ci dəqiqə oyunda Hagen topu irəli vurur. Medina o qazansa Sabahla xalları bərabərləşəcək. 10 xal olacaq. Hər iki komandanın aktivində. Nikolas Hagen topu oyuna daxil etdi. Cəfər Quliyev və Kadri var.